Bakı Şəhər Baş Polis İdarəsi, Dövlət Yol Polis İdarəsi əhaliyə və avtomobil sahiblərinə müraciət edib. Müraciətdə bildirilir. Sabah Bakının mərkəzi olan Azadlıq Meydanında Zəfər Paradının keçirilməsi ilə əlaqədar texnikaların hərəkəti və hərbi yürüyüş Nobel Prospektindən başlayaraq Ağşəhər Bulvarına bitişik ərazidən keçərək Dəniz Vağzalı, Azadlıq Meydanı, Dənizkənarı Bulvar yolu, Neftçilər Prospekti, Bayıl qəsəbəsi və Bibi Heybət məscidi istiqaməti üzrə nəzərdə tutulub. Keçirilən tədbirin təhlükəsizliyinin təmini, parad iştirakçılarının sərbəst hərəkətinin təşkil edilməsi məqsədi ilə Azadlıq Meydanı istiqamətinə paralel və kəsişən bütün küçə və prospektlərdən avtomobillərin hərəkətinə məhdudiyyət qoyulur. Tədbir tam başa çatana dək bu istiqamətlər üzrə, yəni Bakı-Salyan yolunun 14-cü kilometrliyindən 3-cü kənar dairəvi yol istiqamətinə, Bayıl qəsəbəsi üzgüçülük hovuzu yanından Xanlar küçəsinə, Səbail rayonu yanğından mühafizə idarəsinin inzibati binası qarşısından Qurban Abbasov və Sarayxin küçəsinə, Mehdi Hüseyin, Teymur Elçin, Lermontov, İstiqlaliyyət və Niyazi küçələrindən Azərbaycan prospektinə, Nobel prospekti, Nəcəfqulu Rəfiyev küçəsi kəsişməsindən Babə prospektinə, Afiyyətdin Cəlilov küçəsinin Ayaz İsmailov, Natiq Əliyev, Fəzail Bayramov və Yusif Səfərov küçələri ilə kəsişmədən 10-cu zavod dairəsinə, Yusif Səfərov, Ələddin Quliyev və 28 may küçələrinin kəsişməsindən Dilara Əliyeva küçəsi istiqamətinə, 28 may küçəsinin Rixard Zorge, Kövkəb Səfər Əliyeva, Puşkin, Səməd Vurğun, Rəşid Behbudov küçələri, Azadlıq və Bülbül prospektləri kəsişməsindən Abbasqulağa, Bakıxanov və Füzuli küçələri istiqamətində hərəkət müəyyənləşdirilir. Yol hərəkəti iştirakçılarına bildiririk ki, həmin istiqamətlər üzrə şəxsi avtomobillərdən istifadə süni sıxlığın və ya tıxacın yaranmasına səbəb ola bilər. Bir daha xahiş edirik ki, ölkə əhəmiyyətli tədbirin yüksək səviyyədə keçirilməsi üçün qaydalara düzgün əməl edilsin. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə isə Zəfər Paradı ilə əlaqədar Lökbatan 20-ci sahə və Bayıl istiqamətindən şəhərə gələn avtobusların hərəkət sxemində dəyişiklik edilib. Məlumat üçün bildirim ki, Zəfər Paradı və mərasimin təlim məşqlərinə hazırlıqla əlaqədar olaraq 8, 9 və 10 dekabr tarixlərində Lökbatan 20-ci sahə Bayıl, Azneft dairəsi Neftçilər prospekti, 28 may metro stansiyası, Nobel prospekti Xətai metro stansiyası, 28 may metro stansiyası istiqamətlərində eləcə də ətraf küçə və prospektlərdən keçən marşrut xəttləri üzrə avtobusun hərəkət sxemi müvəqqəti olaraq dəyişdirilir. Qeyd olunan ərazilərdən keçən müntəzəm və ekspres xətt avtobuslarının hərəkəti tətbiq ediləcək məhdudiyyətlərə uyğun olaraq alternativ küçə və prospektlərdə təşkil ediləcək. Yəni digər avtomobillərin yönləndirildiyi küçə və prospektlərdən avtobusun hərəkəti də təşkil ediləcək. Müzəffər ordumuzun düşmən üzərində şanlı qələbəsinə həsr olunan Zəfər paradının yüksək səviyyədə keçirilməsinə dəstək olmaq məqsədi ilə hərəkət iştirakçılarından qoyulan qaydalara anlayışla yanaşmalarını və əməl etmələrini xahiş edirik. Mayıs Ağayevin sözlərinə görə avtobusların hərəkəti sabah parad bitəndən sonra günün ikinci yarısında bərpa olunacaq.